Salam, hər vaxtınız xeyir, hörmətli səhifə öz üzvlərin. Bugünkü bizim mövzumuz vətəndaşın pensiya kapitalı ilə bağlı suala aiddir. Belə ki, vətəndaş sual verir ki, əgər mənim hesabımda 72 min pensiya kapitalı varsa, o halda pensiya çıxanda nə qədər pensiya alacam? Qeyd etdim ki, əgər bunu ümumilikdə baxsaq, 72 minə biz 144-ə bölürük. Nəticədə vətəndaş 500 manat pensiya alacaq. 144 ardən götürülür. Bu 12 ay və 12 ildir, orta hesabla. Və bunları bir-birinə vurduqda 144 elir. Nəticədə həmən məbləği biz 144-ə böldük. Əgər biz bilmək istəyirik ki, gələcəkdə biz nə qədər bizə pensiya kapitalı lazımdır, o halda ə, 144-ü biz vururuq indiki minimum pensiya məbləğinə. Yəni gələcəkdə gəl pensiya məbləği, minimum pensiya məbləği qalxarsa, həmin istiqamətdə yenə də eyni metoddan istifadə edirik. Belə ki indiki pensiya minimum pensiya məbləği əgər 280 manatdsa, 144-ü vururuq 200 80-ə, nəticə olaraq alınan məbləğdə bizim pensiya kapitalımız, yəni bizə lazım olan pensiya kapitalıdır. Nəticə olaraq bu qədər əgər bizim pensiya kapitalımız varsa, sığorta stajından asılı olmayaraq bu vəsait bizə kifayət edir ki, minimum pensiya ala bilək. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ qalın.